Çoxdan görə bilmədiyim dəyərli simaları gördüm, sevindim və qutlandım. Və bu məclisə hər biriniz xoş gəlmişsiniz. Və arzu edirəm ki, bu cür, doğrudan da bir möhtəbər bir gecədir, möhtəbər bir gündür. Bu iki gündə arzu edirəm hər birinizin qapısına Allah nəsib eləsin. Amin. Bugünkü bu görüş, bu dəyərli insanların bir yerdə oturmanın əsas bir səbəbkarı var, o da Faiq bəydir. Bugün Faiq bəy 50 illik yubileyi görmüşdür. Faiq bəydən təbrik edirəm hər gözün adına. Hərçənd bütün gözəl salamları hər gözün deyiniz, yəni anamdan üstünüm deyə bilmərəm. Mənim bir ilə arzum odur ki, sizin hər gözə ən gözəl nimət olan can sağlığı var. Sağ olun. Sağ olun. Sağ olun. Hayır. Sağ olun ağalar. Dayı sağ ol dayı. Sağ ol. Sağ ol dayı. Sağ ol. Mən dayım deyə o.